Salamlayıram sizi, hörmətli izləyicilərimiz. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksindən. Qanuni 2 otaqlı, 64 kvadrat, görürsüz səliqəli təmirli, pol parket, 7 mərtəbənin 5-ci mərtəbəsində tam əşyalı, kupçalı mənzil təqdim edirik sizə. Hal-hazırda biz sizə təqdim edirik mənzilin qonaq otağını, qonaq otağına bir də qayıdacaq. Davam edirik giriş hissədən. Giriş hissədir, mənzil daxili qapı dəyişilib, seyf qapıdır. Geniş, rahat sanitar qovşaq. Qardırobu görürsüz, boydan boya yığılmış qardıropdur. Baxın, qonaq otağıdır, pol parketdir. Tam əşyalıdır mənzil. Qiymət mətnində qeyd olunacaq. Tam əşyalı mənzildir. Gördüyünüz kimi. Bu hissədə isə yataq otağıdır. Çox böyük yataq otağına malikdir bu mənzil. Yataq dəsti ilə təchiz olunub. Baxın, bax belə bir yataq otağıdır. Və keçid alırıq mətbəx olan hissəyə. Bu da ki, gördüyünüz kimi mətbəxdir. Çox geniş mətbəxi var. İstipolla təchiz olunub. Kompleksin daxilində məktəb, bağça, rus sektor, az sektor, yaşıllaşmış ərazi, hər şey var. Binada qaz, su, işıq, lift dediyimiz kimi sənəddə çıxarışlı mənzil tam əşyalıdır. Dövlət ipotekasına da yararlıdır. Bu da ki, mənzilin kompleksin həyətyanı sahəsi. Baxın, bax belə bir həyətyanı sahə. Kompleksin ən yaxşı həyətində yerləşir bu mənzil. Qiymət mətnində qeyd olunacaq. Əlavə kimindən sual olsa, buyurub zəng eləyə bilər. İzlədiyiniz üçün sağ olun.